tutdu, 9 aydır mən əziyyət çəkirəm. Yorğan xəstəsiyəm. Əllərim şişir, ayaqlarım şişir. Mən dərmanımı imkan ala bilmirəm. Mən ayağa durub sizdən üzr istəyirəm. Ayaq yoluna getməyə də çətin çəkirdim. Atacaq xahişəm köməyinə. Kömək yoxdur, oğlum da hərbi xidmətdədir. Kanalımıza Beyləqan rayon sakini Elşən Səfərov müraciət edərək deyir ki, onun pensiyası artıq 9 aydır dayandırılıb. Yataq xəstəsi olan şikayətçi vəziyyətinin yaxşı olmadığını, dərmanlarının imkanı olmadığı üçün ala bilmədiyini və övladının isə hərbi xidmətdə olduğunu deyir. Vətəndaş aidiyyatı qurumlara müraciət edərək onun əlilliyinin bərpa edilməsini və onlara köməklik göstərilməsini xahiş edir. Səfərov Mənsura, yaşadığım budur. Ara başsın, yerdə yatır, xəstədir. Bax, budur. Buraları çək. Yağış yağanda. Budur, çifli. Yağış yağanda qablar qoyuram. Tamam. Çək. Bax, buralar budur. Çifli. Yəni, burada, yəni evdə rütubət əlindən durmaq olmur. 9 aydır. Pensiyası kəsilib. Bir yerdən köməklik yoxdur mənə. Dava dərmanını ala bilmirəm. Mən də xalqından bu tranzitimizdən, bu hökumətimizdən, ondan sonra icramızdan kömək istəyirəm mən. Bir gəlirim yoxdur. Bir iş yoxdur ki, gedim başımı salam işləyəm. İki qızım da var, gedib boşanıb. Balaca yaşlı nəvəm yanındadır özümün. Çox çətinlik çəkirəm. Dərzan mühənnəsi mən odun çırpı yandırıram. Cəmra. Çırpı yandırıram, belə yani, yaşasınlar. Qaz qatdı olmasına baxmayaraq, imkanı yoxdur, bax bu cür. Çırpılar mən yandırıram, yığıram. Bax bu cür. Baxın da imkan olsa görürsən qurbalarımı, mən palçıq sıvıyıram. İmkan olsa mən belə olmaram da, iş yoxdur, gəlirim yoxdur. 9 aydır mənim uşağım hərbiyə gedib. Budur, 9 aydır mən əziyyət çəkirəm. Yorğan xəstəsiyəm. Əllərim şişir, ayaqlarım şişir. Mən dərmanımı imkan ala bilmirəm. Mən ayağa durub sizdən üzr istəyirəm. Ayaq yoluna getməyə də çətin çəkirdim. İndi özümə gəlirəm hələ. Sizdən artıq xahişəm köməyinə. Kömək yoxdur, oğlum da hərbi xidmətdədir. O olan vaxtı gəlin uşaqlar kömək edirdi. Yəni, vardır bir etmək istəyirəm ki, Ağsaqqalın yəni bir yeganə oğlu evladı vardır ki, o da dövlətimizə, vətənimizə xidmətdədir. Həqiqə hərbi xidmətdədir. Yəni onu demək istəyir ki, onu kömək edirdi, o uşaq kömək edirdi, əl tuturdu. İndi mənə pensiyamı dayandırıblar, vermirlər. İndi mən nəyinlə gedim dərmanımı alım? Mən utanıram yoldaşıma deyən mənə dərmanı, o da işləmir, iş yoxdur. Günü olmalı gelmişdirdi, o işlə yoxdur indi. Aidiyyatı qurumlardan pensiyasının bərpa olunmağını istəyirəm. Pensiyası bərpa olunsun, heç olmasa dərmanlarını öz alsın. Cənab Bəli, Mehriban xanımın xahişini de kömək eləsinlər. Bəli. Bu pensiyayla əlaqədar artıq dərəcə xahiş edirəm. Yəni, eləcə də imkanlı şəxslər, yəni kimsə yəni kömək etmək istəsə, Ağsaqqalın telefon nömrəsi orada olacaqdır. Yəni kimlərin isə imkanı olarsa kömək eləsin. Yəni, ümidvaram köməkli yollar. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat xidməti ilə əlaqə saxladıq və oradan bildirildi ki, Səfərov Elşən Abdullaoğlu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin əməkdaşlarının iştirakı ilə Beyləqan rayonun mərkəzi xəstəxanasında 16 sentyabr 2021-ci il tarixdə bir qrup vətəndaşla yanaşı o da əyani müayinə edilib. Müayinə nəticəsində Elşən Səfərovla bağlı göndərişin düzgün tərtib edilmədiyi müəyyən olunub. Bu səbəb Bu səbəbdən də xəstənin diaqnozunun dəqiqləşdirilməsinə və yenidən göndərişin tətbiq edilməsinə qərar verilib. Bununla yanaşı Elşən Səfərov Agentliyin yerli tibbi sosial eksperti tərəfindən əyani müayinəyə cəlb ediləcək. Müayinənin nəticəsinə uyğun olaraq şəxsin əlilliyinin qiymətləndirilməsi aparılacaq, deyə mətbuat xidmətindən bildirilib.